Ölkə ərazisində faktiki hava açıqlanıb. Dağlıq ərazilərə qar yağıb. Qar örtüyünün hündürlüyü Şahdağda 52 cm, Daşkəsəndə 11 cm, Lerikdə 6 cm, Gədəbəydə 3 cm olub. Havanın minimal temperaturu Bakıda və Abşeron yarımadasında 6 dərəcə, Naxçıvanda 5 dərəcə, Aran rayonlarında isə 5-9 dərəcə isti olub. Dağlıq rayonlarda 5 dərəcəyədək Şahda, yüksək dağlıq ərazilərdə 12 dərəcəyədək Şahda qeydə alınıb.